Və aleykum əssəlam və rəhmətullah və bərəkətü. Bəli, belə bir hədis var. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, əgər sizlərdən birini namazda yuxu tutarsa, qoy yatıb dursun, sonra namazını qılsın. Çünki yəni, yuxulu olarsa və namaz əsnasında düşünər ki, bağışlanma diləyir, lakin öz əleyhinə bir şey deyər. Yəni, insan çox yuxulu olarsa, çox yorğun olarsa və namazı necə qıldığını bilmir, nə dediyini bilmir, bütün xuşusu gedir. Yəni, o zaman yaxşıdır ki, az yatıb dursun, sonra namazını qılsın. Ancaq ki, namazın vaxtı çıxmamaq şərtinlə. Məsələn, bu səbəb deyil ki, məsələn, mən yuxum gəlir, fəcr namazını durub qılmıram, yatıram. Xeyr, yəni, əgər çox yuxuluyumsa, nə dediyimi bilmirəmsə, yəni, o zaman az yatıb durub, yəni, həmin yuxunu özümdən aparıb, sonra namazı qıla bilərəm. Və yaxud da işə namaz olsun, zöhr namaz olsun, bu bütün namazlara aiddir. Yəni, insan çox yuxuludursa, namazı necə qıldığını bilmirsə, nə dediyini bilmirsə və yaxud da heç bir xuşusu yoxdursa, o zaman az yatıb durub, həmin o yorğunluğa aparıb, sonra namazını qıla bilər. Ancaq ki, namazın vaxtı çıxmamaq şərtindən.